bağlamış değil beni. İlham Əliyev ver mənim bağımı. İlham Əliyev ver mənim bu bağımı. Vermesin seni bunu hemen niye tapsırlar? Her gün kardeş eləyəcəm. Biz Allah'tan savayı beş günde bağlamış. İsyan edersin ben bağıma göre. Mənim babamı ver, 22 yaşında babamı ver. O terör eləyə bilməz. Dilləndə deyirlər, dindadır, dindadır, namaz kılır, nağarır. Oğurluq edir, narkomanlıq edir. Bana nağarır sizə. Babam qoy, tüm dünya görsün. Tüm dünyaya yayın. Yayın ki, bu adam isyan edir. Məhərrəmli günüm o imamla kimlər de isyan edirlər. Babamı istəyirəm, mən babamı istəyirəm, bu babamı istəyirəm. Mirzə babamı istəyirəm. Çıkart, eşekten balamı. Gözünden aç gidi çıkart, benim balamı.